Salam dəyərli izləyicilər. Növbəti video ilə qarşınızdayıq və bildirmək istəyirəm ki, bu mövzuya keçməzdən öncə biz sonuncu videomuz avtomobil həvəskarlarının dili ilə desək, B-klassika maşını necə tapıb, necə almaq olar mövzusunda idi. Təbii ki, onunla bağlı biz kiçik bir anons çəkdik və bildirmək istəyirəm ki, həmin anonsdakı toxunduğumuz mövzulara bu həftənin bazar günü elə maşın bazarında o mövzu ilə bağlı detalları təbii ki, Elnur Usta ilə sizin nəzərinizə çatdıracağıq. Oradakı bir çox qaldırdığımız məsələlər, toxunduğumuz məsələlər və mövzularla bağlı sizi daha ətraflı məlumatlandıracağıq. İndi isə növbəti video materialımızı biz təqdim edirik sizə. Hazırda elə bir vəziyyətdir ki, avtomobil həvəskarları maşın alarkən uzun illər öncəki kimi avtomobil bazarına, maşın bazarına, ikinci əl maşın bazarına deyil, artıq internet resurslarında, müxtəlif saytlarda öz zövqünə uyğun maşını bəyənir, seçir və təbii ki, cibinə uyğun və daha sonra həmin ünvana gedir, maşını alır və 5 aşağı 5 yuxarı razılaşır. Beləliklə də istədiyi maşını daha tez, daha rahat şəkildə tapa bilir. Yəni, qısası maşın axtarmaq, maşın tapmaq, istədiyi maşını almaq indi müasir dövrümüzdə, indiki vaxtda daha əlçatandır deyə bilərik. Amma yenə də az bir hissəsi, insanlarımızın çox az bir hissəsi yenə də avtomobil bazarına, ikinci əl maşın bazarlarına üstünlük verir. Onlar deyirlər ki, biz gözümüzlə görüb maşın almaq daha yaxşıdır. Çünki bəzən deyirlər ki, gecə ilə gəl apar, gedirik saytda deyildiyi kimi maşınla, yəni deyildiyi formada, göstərilən formada qarşılaşmırıq və bu da vaxt itkisinə səbəb olur. Sonda əsəblər tarıma çəkilir. Ən yaxşısı ilə gedib bazarda baxıb almaq və ustaya aparıb yoxlatmaq daha yaxşı, daha məqsədə uyğundur. İndi ümumiyyətlə biz bildirmək istəyirəm ki, bu kanalı açmaqdan məqsədim ondan ibarətdir ki, avtomobillə bağlı bütün məlumatları, bütün mövzuları biz əhatə eləməyə çalışacağıq. Yəni, kimsə deməsin ki, mənim avtomobilim, maşın, mənim nəyimə lazımdır maşın mövzusu, amma təbii ki, belə deyənlər də var bəlkə də, çoxdur bəlkə də belə deyənlər, amma ümumilikdə indi elə bir vaxtdır ki, şəxsi avtomobil demək olar ki, əksəriyyətimizin həyat tərzinə çevrilib desək, bəlkə də yanılmarıq. Nə qədər ictimai nəqliyyat inkişaf eləsə də, inkişaf etməyə doğru getsə də daha doğrusu, yenə də şəxsi nəqliyyat vasitələrinə üstünlük verənlər çox olur. Təbii ki, yay aylarında mövsümü ilə əlaqədar müxtəlif rayonlara səyahət eləmək istəyirlər insanlar öz şəxsi nəqliyyat vasitələrinə. Hətta qış aylarında kimin maşını yoxdursa, artıq yay gələndə işdən məzuniyyət dövrü başlayır və gedirlər, maşın alırlar ki, biz ailəmizlə, yaxınlarımızla rayona daha rahat şəkildə səyahət edə bilək. Ona görə də mən düşünmürəm ki, maşın almaq istəməyən yoxdur. Maşın almaq istəyən var. Təbii ki, hər kəs maşın almaq istəyir. Allah hər kəsə də imkan yetirsin ki, hər kəsin yəni, maşın olsun, arzusunda olanlar maşın alıb sürə bilsin və qəzasız, bəlasız inşallah. İndi bu mövzu ilə bağlı qısa bir sorğu keçirəcəyik ki, görək, maşın almaq istəyənlər maşın bazarına mı üstün tuturlar, yoxsa internetdə, elə evdə və yaxud iş yerində oturub kompüter arxasında istədiyi maşını, istədiyi ünvandan daha rahat tapıb və daha vaxt itirmədən internet üzərindən mi alış-veriş eləməyə üstünlük tuturlar. Ümumiyyətlə, maşını internet üzərindən almağın nə faydaları var ki, bunu da təbii ki, insanlardan soruşacağıq, öz fikirlərimizi deməyəcəyik. Maşın bazarından almağın nə faydası var? Bütün bunları, bu mövzunu indi aparacağımız bu sorğuda bütün izləyicilərimizin, bizi izləyənlərin nəzərinə çatdıracağıq. Sonda onu demək istəyirəm ki, yəni stand-up'ın sonunda onu demək istəyirəm. Çünki artıq videomuz irəliləyən saniyələrdə, dəqiqələrdə sorğu ilə davam edəcək. Yekunda onu demək istəyirəm ki, bəli, bir daha qeyd etmək istəyirəm ki, bizim, yəni hazırda artıq fəaliyyətə başlayan Avtosaz kanalımız birbaşa avtomobillərlə bağlı, istər yol hərəkəti haqqında qaydalar, istər digər alqı-satqı məsələləri, avtomobillərin təmiri və s. məsələlər özündə əks etdirən bir çox mövzulara toxunacağıq. Məqsədimiz ondan ibarətdir ki, avtomobillə bağlı məlumatı çox az olan izləyicilərimizi daha ətraflı məlumatlandırmaq və onlara bacardığımız qədər bildiyimiz və bizim bilmədiyimiz, amma ustalardan, mütəxəssislərdən əldə etdiyimiz, təbii ki, onların çıxışları ilə biz məlumatları ötürməyə çalışacağıq ki, hər kəs bol informasiyalı olsunlar, məlumatlı olsunlar və təbii ki, maarifləndirmə tipində bir kanal açmışıq. Ümidvaram ki, siz izləyicilər də bizə dəstək olacaqsınız, kanalımıza abunə olacaqsınız və izləyəcəksiniz, paylaşacaqsınız, şərh yazacaqsınız ki, biz də daha sürətli şəkildə inkişaf edək və
daha maraqlı videolarla qarşınıza gələk və təbii ki, ilk başlardır, indi başlamışıq. Hər həftədə çalışıb bir video və bir-iki video sizin nəzərinizə çatdırmağa materialı sizə təqdim etməyə çalışıram, amma yəqin ki, siz izləsəniz, bizə dəstək olsanız, bundan sonraki vaxtlarda biz həftədə bir neçə mövzunu özündə cəmləşdirən daha maraqlı, daha baxımlı mövzuları nəzərinizə çatdırmağa çalışacağıq. Hələ isə getdik, dediyim kimi, sorğuya. İnternetlə maşın bazarının fərqi nədir? Ucuz qiymət. Ən əsas qiymətdir bir dəqiqə hal-hazırda. Çünki maşın bazarına getsən, həmən bu maşın 2-3 min baha verirlər. Orada alverçilərdə ona görə. Maşın bazarında mən dedilər 36 min, mən bunu getdim 32.500 aldım. Bundan əvvəl neçə maşınınız olub? 60-70 dənə maşınım olub. Hamısını hardan almışsınız? Ümumiyyətlə maşın bazarından aldığınız olub ikinci əl? Bir dəfə olub, bir dəfə olub, Nissan almışam. Ondan sonra mən tövbəli olmuşam. Çünki maşın bazarına gedirəm, vaxtımı itirirəm, alladırlar, maşın öz adına dör, bilməm, sənəti yoxdur. Yəni problem yaşadığıma görə sahibkar maşın yiyəsi özü satır, internetə qoyur satır. Yəni işləyir, bu adam işdə olur, bazara getmir, internetə qoyur, baxıb görsən ki, sahibkarı bir dənə sahibkarı var. Amma bazara gedib baxsın ki, 4-5 dənə sahibkarı olub, bilmirsən maşın nə yaşayıb, nə yaşamır. İndi bir məsələ var ki, bu dəqiqənin özündə internetdə də o dediyimiz alverçi, sizin dediyiniz alverçilər orada da çox alıb. Məsələn, necə inanırsınız ki, bu özünün yoxlamaq olurdu onu. Maşın bazarı. İkinci əl maşın bazarı. Bir çox insanlar deyir ki, internet daha yaxşıdır. Səbəb fərqləri bilmək istəyirik. Səbəb fərqlərini realda görürsən, nə qiymətdə endirə bilirsən, problemi də görə bilirsən, internetdə görə bilmirsən. İnternetdə deyirlər ki, bəzən gedirsən o deyil. Niyə o deyil? Bazarda çox alverçilərdir, internet. Bu maşını hardan almısınız bəs? İnternetdən. Bir hansı üstünlükləri var, məsələn, internetdən maşın almağın? O üstünlüyü var, otursan evdə, Aha. heç yerə gedmirsən, oradan alırsan, danışırsan, qiymətləşirsən. Maşın bazarından üstünlük verirsiniz yoxsa internetdən mi? İnternetə. Səbəb nədir? Səbəb budur ki, yəni orada konkret qiymətdir də, yəni orada bazara gələnə qədər nə qədərinə orada yəni qiymətlər dəyişir. Yəni sonuncu dəfə maşın bazarında nə vaxt olmusunuz və niyə ondan sonra getmək Bir ay istəmədiniz? bundan qabaq maşın satmışam. Və ondan sonra getmək istəmədiniz? Yox da. Fikirləşirsiniz ki, internet daha yaxşıdır. Əlbəttə. Bazardan. Sizcə bazar daha yaxşıdır? Əlbəttə. Fərqi nədir internetlə sizcə bazarın? Qiymət fərqi var da. Bazarda öldürürsən, internetdə yox. İnternetdə fikirləşirsiniz ki, nədirsə o da, hə? Hə. Maşın özünüzündür yoxsa özünüzündür? Hardan almısınız? İnternetdə yoxsa bazardan? Что мы теперь будем делать? Bazardan yox. Bunu Saytdan seçib almısınız da yəqin ki. bəli. Baxın, maşını almaq üçün bazar mı yaxşıdır yoxsa internet? Onsuz da internetdən daha son, bazardan daha son gedib baxırsan da maşına. Çünki bilirsiniz, ənənəvi bazar anlayışı yavaş-yavaş yox olur. Səbəbini bilmək istəyirik ki, səbəb nədir? Niyə maşın bazarına yox? Yox, elə hər ikisindən də olsa seçim alırsan da. İnsan özü yeri özü iştirak eləsin. Aydın, sağ ol. Oldu. Sağ ol. Bəli, kiçik bir sorğu apardıq şəhərdə və məlum oldu ki, insanların əksəriyyəti internet üzərindən avtomobili, yəni zövqünə uyğun avtomobil tapıb, seçib, ona baxıb və daha sonra sahibinə zəng edib gedib həmin ünvanda maşına baxıb almaq daha yaxşıdır deyirlər. Amma hələ də, yəni nə qədər də bazar anlayışı desələr də ki, yavaş-yavaş ənənəvi bazar anlayışı yox olur, amma bunu tam yox olur deyə bilmirik. Çünki sorğularımızda da göründüyü kimi bəzi insanlar var ki, hələ də ikinci əl maşın bazarına üstünlük verirlər və deyirlər ki, nə olur olsun, gedib maşın bazarında, bazarda gözünlə görüb, baxıb, 5 aşağı, 5 yuxarı razılaşıb maşın almaq, internetdən maşın bəyənib, bilmirsən hansı ünvana getməkdən, nə qədər yol qət eləmək, nə qədər vaxt itkisindən daha yaxşı, daha qısa müddətdə, daha rahat şəkildə başa gəlir. Bəli, bu formada bir balans, əslində balans yoxdur deyərdim ki, yəni üstünlük daha çox internet resurslarındadır və yəqin ki, belə davam eləyərsə ki, bunu təbii ki, bəzi mütəxəssislər deyir ki, ekspertlər də deyir ki, artıq belə davam eləsə ənənəvi maşın bazarı, yəni ikinci əl maşın bazarı anlayışı yavaş-yavaş yox olmağa doğru gedir. Yəni maşın bazarı yavaş-yavaş tədricən sıradan çıxacaq. Bəli, bu çəkilişimizlə burada sonuna gəldik. Kanalımızı bəyənib abunə olmağınız bizim üçün çox vacibdir və növbəti çəkilişlərdə də dediyim kimi daha vacib, daha əhəmiyyətli, daha sizin üçün maarifləndirici tipdə mövzuları
çəkməyə və videoları paylaşmağa davam edəcəyik. Bizi izləmədə qalan Avtosaza abunə olun və bəyənin, paylaşın. Hələlik.